Kanal izleyicisi Allah'ın salamı olsun. Bugün mən sizə cənnət alması müəbbəsi bişirəcəm. Bundan sonraki videomda cənnət almasının faydaları barədə sizlə üçün mütləqa paylaşacağım və sonraki videomda baxıb izləyə bilərsiniz ki, cənnət almasının faydaları nələrdir. Əvvəlcə istədim ki, pişirdiyim müəbbət çox gözəl alınmışdı, bunu sizlə üçün paylaşım. Yaxşı-yaxşı cənnət almasının kərisində olan yarpaqlarını və əzik hissələrini hamısını təmizləmişəm, yumuşam və daha sonra isə yuduqdan sonra belə bu şəkildə sizə göstərirəm ki, müxtəlif cüdü sarı var, qırmızı var, tünd qırmızı var içərisində, yəni hamısı qarışıq idi, təkcə sarı rəngdə cənnət alması deyildi və balacalığı da böyüklüyü də eyni boyda deyildi, yəni müxtəlif boyda idi ki, onu da sizlər üçün göstərməyə çalışdım. Daha sonra isə bişirməyə başlayarkən əvvəlcə aşağı hissəsini, yəni alt hissəsini kəsirik qayçı vasitəsilə. Daha sonra isə uç hissəsini onun zövqə görə kəsə bilərsiniz. Mən ucunda qatı olan hissəsini kəsdim, qalan hissəsini saxladım. Çünki mürəbbiyə gözəllik verən elə onun saplağıdır. Yəni mürəbbi qabına qoyduğunuz zaman onun saplağı mürəbbi xüsusi bir gözəllik verir. Və daha sonra isə bütün hamısını da belə bu şəkildə alt hissəsini kəsib, uç hissəsini kəsib də yığa bilərsiniz. Sonradan da işləyə bilərsiniz vilka vasitəsi ilə və yaxud da bıçaq vasitəsi ilə. İki hissəsində sizə göstərəm burada və yaxud da ki, elədikcə həmin anda da işləyə bilərsiniz. Amma bir şey nəzər almaq lazımdır ki, belə meyvələr deşdəklədiyi zaman mütləqa yəni sodalı suya salmasanız rəngi qalala bilər. Armudda olduğu kimi bunu da biz sodalı suya salıb. Mən soda tökən hissəsini unutmuşam sizə göstərməyə, amma bir suya, hər hansı bir suya soda əlavə edin, zövqə görə biraz əlavə etsəniz yetərlidir. Və daha sonra isə mən krant suyuna əlavə etdim, istəsəniz qaynanmış su belə ola bilər, fərqi yoxdur. Daha sonra isə qoyuq belə, baxın qab qoymuşam yanımda və həmin qabın içərisinə alt hissəsini, uç hissəsini kəsmək şərti ilə və vilkalamaq şərti ilə, yəni deşdəkləmək şərti ilə həmin o qabın içərisinə atacam. Çünki, yəni ona atmasam belə qalala bilər. Baxın, bu şəkildə saplayıb qabı atmadığımız zaman almaların rəngi qarala bilər, bunu əsla unutmayaq. Və bir də sodalı suya saldığınız zaman mürəbbə, yəni elə olur ki, istər qarpız qabığı olsun, istər bu, istər armud, bəzi mürəbbələr var ki, onları mütləqa sodalı suda saxlamaq lazımdır ki, onlar əsla və əsla əzilməsin və dağılmasın. Bu da o mürəbbələrdən biri sayıldığına görə bunu da sodalı suda saxlamağınız vacibdir. Və daha sonra isə bütün saplaqlarını, deməli, sonra əzilmiş cənnət almasını və daha sonra arxa hissəsini və eyni zamanda burada olan yarpaq hissəsini və onların hamısı birlikdə faydalı olduğu üçün bizə mən hamısını saxlamışam. Bütün işimi görüb qurtardıqdan sonra onlardan isə kompot edəcəm. Bunu da sizə üçün paylaşmağa çalışacağım. Bu arada sizə deyim ki, biraz axa yaxın qalmış, mən başladım ki, şərbət hazırlayım. Şərbət hazırlamaq üçün evdə biraz qəndim çox olduğuna görə, ona görə istədim qənddən də istifadə edim. Qənd və şəkər dozu heç bir fərq etməz, ikisindən birindən istifadə edə bilərsiniz. Biraz qənd tökdüm, biraz isə su əlavə etdim və biraz şəkər tozu və yaxud da su əlavə edib şərbət hazırlaya bilərsiniz. Altını vam oda qoyursunuz, bunu əsla unutmayaq. Və tam şəkildə əridikdən sonra isə buradakı görsünüz nə qədər belə suyu çıxdı, pis suyu var idi, o çıxdı. Sodalı suya saldığımız zaman suyunu sizə göstərəm ki, bütün pis sular odan çıxır, yəni içərisində olan, üstündə olan və rəngi çox da gözəl, belə anqabbaq olur və bütün hamısını da belə şərbətimizin içərisində atırıq. Şərbətimiz biz biraz hazır olduqdan sonra çalışın şərbətin içərisində atdıqdan sonra belə çox, bir yarım saat belə çox saxlamayın. Onu ancaq siz saxlayın, haradasa 10 dəqiqə zat belə. Çünki çox saxladığınız zaman onun üzərinin qabığı soyula bilər və əzilə bilər.
bir 10 dəqiqə, yəni ki, 10 dəqiqə o deməkdir ki, heç saata baxmasanız da özünüz bunu gözünüzlə müşahidə ola bilərsiniz. Bir az görürsünüz ki, baxın, şərbətə saldığınızla şərbətdə olan hissənin rəngi tamamilə fərqli görsənir burada. Baxın, burada artıq rəngi bunun biraz dəyişilmişdir. Bu şəkildə olanda rəngi dəyişildiyi zaman artıq ki, yəni saata baxmağa ehtiyac yoxdur. Məndə biraz cənnət alması burada çox olduğuna görə, ona görə altdan üstünə çevirdim ki, yəni hamısı eyni şəkildə şərbətə düşsün deyə. Və sonra isə bütün hamısını rəngi dəyişdikdən sonra yenidən qaba soymağa yığıram. Armud məhbəsində olduğu kimi və həmin şərbətin içərisinə isə yenidən şəkər dozu əlavə edirəm və su əlavə edirəm. Nəzərinizə çatdırım ki, əgər ki siz şərbət məhbəsinin çox olmağını, yəni şərbətinin, cənnət məhbəsinin şərbətinin çox olmağını istəyirsinizsə, siz o zaman biraz artıq suyunu əlavə edə bilərsiniz və yaxud da biraz qatı şirin olmağını istəyirsinizsə, amma ümumilikdə nə qədər töküm deyirsinizsə, ümumilikdə cənnət almasına su və şərbət 1 kiloya 1 kilo şəkər dozu və 1 stəkan da su əlavə olunur, amma stəkan yarım da əlavə edə bilərsiniz və yaxud da 2 stəkan da, bu sizin zövqünüzdən asılıdır suyun əlavə olunması, yəni duru istəyirsiniz də biraz. Nəzərinizə çatdırım ki, cənnət alması suyunu buraxan deyil. Armud məsələn su buraxan müəbbədir, amma cənnət alması necə tökülsünüzsə elə o şəkildə də qalır və daha sonra isə şəkər tozu ilə su qarışdırdıqdan sonra və şərbət də tam hazır olduqdan sonra yenə də şərbətin içərisinə belə bu şəkildə əlavə edirəm və ağzının qapağını örtərək hardasa bir 5 dəqiqə falan yenidən şərbətlə birlikdə qarışdırıb altını söndürürəm və o şəkildə yenidən şərbətdə saxlayıram ki, biraz daha şərbət içərisinə hopsun və daha gözəl rəngə malik olsun deyə. Və daha sonra isə yenidən mən onun qapağını, ağzını açacağım və yenə də belə bu şəkildə şərbətə düşdükdən sonra, biraz soyduqdan sonra ağzını açıq halda qoyacağım və yenidən mürəbbəmi bişirməyə başlayacağım. Məndə biraz gördüyünüz kimi, elə bil ki, sanki qab biraz darısqal idi. Aldığım yəni cənnət meyvəsi daha biraz çox idi. Ona görə də yəni qoyub getməmişəm heç kənara, çünki bu köpüyü daşa bilərdi. 12-də cənnət müəbbəsi qiyməti 80 qəpiyə almışdım. Elə də baha deyil, yəni siz də ala bilərsiniz və bişirə bilərsiniz. Və çox gözəl görüntüsü var, baxın bu şəkildə və daha sonra isə üzərində belə köpçüklər əmələ gələndə biz altını oda qoyuruq, yəni 2-3 prosesdən sonra və bu şəkildə bunu gözləyirik ki, bişsin, biraz daha qaynayıb köpçüklərini yığdıqdan sonra həmin anda altını söndürük, çox saxlanıb əzməyə ehtiyac yoxdur. Və daha sonra isə bu şəkildə belə müəbbə qabıma yığıram. İnanın ki, mükəmməl bir dadı var idi, çox dadlı idi. Yeməyənlər, etməyənlər varsa mütləqə eləsinlər deyərdim. Və bunu da servis edərkən əvvəl belə qoydum ki, sizlərə göstərim deyə. Daha sonra isə əslində servisi ucuz saplağı yuxarı olan hissədə qoyulmalı ki, görünüşü daha da gözəl olsun deyə. Və bu şəkildə rəngarəng gözəl bir müəbbəm alınmışdır. Qırmızı, sarı, qırmızı hamısı içində var idi və çox gözəl idi. Əmin olun ki, siz də bu şəkildə bişirsəniz, heç də, amma heç də peşman olmazsınız. Və kompotunu indi sizə göstərəcəm. Bütün oradan çıxan saplağını, alt səsini, yarpağını, nə bilim, əzik cənnət meyvələrini hamısını birlikdə mən töküb üzərinə isə su əlavə etmişəm. Və daha sonra isə çox gözəl onun da kompotunu rəngi alınmışdı. Dadı mükəmməl idi, kompotu da müəbbəsi kimi çox mükəmməl dada sahib idi. Faydaları barədə növbəti videomda sizlərlə mütləqə paylaşmağa çalışacağım. Sonsuz faydaları vardır, bilməyənlər üçün onu da paylaşacağım. Həm də kanalımda onun faydaları haqqında danışmadığım üçün paylaşmaq istəyirəm. İnşallah paylaşmağa çalışacağım. Və belə. Əminəm ki, bu aya qədər izlədiniz, sizə izləyən hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Kanalımı bəyənməyi, yorum yazmağı, dostlarınızla paylaşmağı, sonuna dək izləməyi, mənə dəstək olmağı unutmayın. Bu mənim üçün çox, amma çox önəmlidir. Sonuna dək izləyən hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Hələlik!
Əmin olun ki, videolarımı izləməklə heç də ama heç də peşman olmayacaqsınız.